Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Xalq artisti Aygün Kazımova'da koronavirus xəstəliyinə yoluxub. O bu barədə sosial media hesabında izləyicilərinə məlumat verib. Xoş gördük əzizlərim. Son vaxtlar sevənlərim çox narahatdılar ki, nədən Instagramda belə aktiv deyiləm. Pasiv olmağımın səbəblərini isə indi açıqlayıram. Mən də bir çoxlarınız kimi koronavirusa yoluxdum. Nə gizlədim sizdən? Son 3 günü ağır keçirdim. Hərarətim 37-38,5 idi. Bədənim çox ağrıyırdı. Özümü çox halsız, güçsüz hiss edirdim. Bəxtimə çox gözəl bir həkim düşdü və onun mənə yazdığı müalicə sayəsində 10 gün ərzində sağaldım. Doğrudan da bu xəstəlik çox ağır bir xəstəlikdir, əzizlərim. Özünüzü qoruyun. Qoruma yollarını da çox gözəl bilirsiniz. Bütün xəstələnənlərə Allahdan şəfa diləyirəm. Mənə görə narahat olan sevənlərimə, fanatlarıma öz təşəkkürümü və minnətdarlığımı bildirirəm. İndi hər şey çox yaxşıdır. Yenidən mən sizinləyəm. Yeni proyektlərimi, yeni layihələrimi gözləyin.